Salam hörmətli müəllimlər, hər kəsə xoş gəlmisiniz. Bugünkü təlimimiz bizim daha maraqlı bir daha düzgün bir programdır. Bu bizim yəni öyrənəcəyimiz program mahiyyətinin adı kaos programıdır. Ən program haqqında bəzilərsə eşitmişsiniz, kaos programının mahiyyəti olan ibarətdir ki, program vasitəsilə biz onlayn test yaratalım, o bir testlərə tələbi soruq. Biz bunun ödənişli versiyası var. Ödənişsiz versiyalar var. Biz ödənişsizdən istifadə edirik. Bunun ən əsası maraqlı fərqi ondan ibarət ki, burada bir onlayn başlanma imkanı sizə qurulmalı olur. Burada hər bir testi bizə vaxt verə bilirsiniz, saniyə verə bilirsiniz ki, burada deyək ki, hər bir test nəsə üçün, məsələn, maksimum test 120 dəqiqədir. Siz də ki, 30 dəqiqə qoya bilərsiniz, 60 dəqiqə qoya bilərsiniz, 60 saniyə, 120 saniyədir maksimum test. Üzr istəyirəm. Siz ona da ki, 30 saniyə bilərsiniz, 20 saniyə bilərsiniz. Üstdən aslında da, yəni testin dərəcəsini qurum olaraq, yəni aşağı dərəcəli sual, yuxarı dərəcəli sual bu formada qoya bilirsiniz və onun interfeysi çox rahatdır. İndi görəcəyik biz bu proseslərin hamısını. Ona görə ekranımızı paylaşaq və ne deyilir və haradan girir, onunla baxaq görə kaotu biz haradan girir. Demək, kaot programı, gördüyünüz kimi adı bir programı, kaot. Mən bunu indi sizə WhatsApp-a da atacağım, Google-a da atacağım. Kahoot programı. Bu program adına görsəndiyi kimi belə bir programı yazırıb daxil olur bu programa. Bu görsün programın özünə biz daxil olur. İndi siz elə. Emin fotoğrafı. Bunun getim keçdiyinə görə yeni email asmışam özümə. Deməli. Belə bir programda. Gördüyünüz kimi belə bir başlayan bir evi programı. Aha. Bak, açıldı kahoot programı. Yine paramdır. Bak yine biz her zaman ne edirik? Biz eğer yeni qeydiyyatdan keçiriksə sign up param, sign up üzerine vururuz. Bu bir sim yani üzerine vururuz. Yox, eğer bizdə artıq yani her şey hazırsa login üzerine vururuz. Biz təbii ki, pulsuz versiyanın üzerinden keçirik. Sign up for free bölməsinin üzerine vururuz. Belə bir pəncərə açılır. Görürsən, bu arada teacher, student, personal, professional. Biz neyik müəllimin? Müəllimin üzerine vururuz. Açılan şeylə yazırıq school, yəni məktəb müəllimlik, burdan üzərinə belə bir pəncərə açılır. Bura elektron poçtumu yazıram, start. Bura pardon qoyuram özüm üçün də 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 0. Bir də pardon qoyuram, altında yazıram, sonra marşın. Sonra sign up olaraq. Və gözləyirəm, saxlayıram. Gözləyirəm ki, qeydiyyatdan keçim. Və nəhayət ki, mənim qarşımda belə bir şey açılır. Biz görsün, mən pul pulsuz da var, 3 dollara var, 6 dollar var. Biz elə də böyük bir yəni versiya, yəni pullu deyil, yəni qiymətlər olduğudur onun. Pullu versiyaların imkanları böyük. Görsün, yəni bu hansı imkanları var, onun pullu versiyaları da yazılır. Biz pulsuzu götürürük, bak onu, free, try, pulsuz. Üstünə vur, bak, continue for try. Devam etmək. Pulsuz versiyatı üzerinde vurduğum belə bir pəncərə açılır qarşımda. Oyunu açılsın. Biraz gec açılır. Biraz bəzən internet problem verir. Aha. Yazır enter your name. Yəni öz adınız daxil edin. Adınız nə olacaq? Çünkü mənim adım Rami Süleyman. Rami. Country'ni istəyir, country'ni üstünə vururam, Azərbaycanı seçirəm buradan. Bir dil gəridən aşağıya doğru. Azərbaycan. School name, məktəbimizin adını tutaq ki, yazırıq da Təbələ. Təbələ. Şirsahilə. Sonra save, continue. Ama ben Qəbələdə işləmirəm. Mən misal çəkdim mən sizə. Sonra ki, mən yazıram ki, misal üçün, mən fikirləməmizi yazıram. Vururum üstünə save and continue. Saxlamaq və davam edir. Aha, baxın, artıq Rami Süleyman adı yerindədir. Bundan bizim işimiz yoxdur. Rami Süleyman yerindədir, adım yerində. Belə bir səhifə qarşımda açılır. Və neyirəm? Great düyməsini vurub və kaot yəni yaradıram. Great, vururum üstünə yaratmaq. Aha. Və qarşımda mənim belə bir pəncərə açılır. Bu gördüyünüz pəncərə belə bir pəncərə açılır. Aha, buradan create üstüne new kaot, yani yeni kaot yaratmam. Buradan üstüne, bakın, ben bu sign-in size izah edeyim. Bak, bu sign-in gözü üstüne vuran daha 2
140 saniyelik var, 140 saniye var, 5 saniye var, 60. Sizin sualınızın dərəcəsinə uyğundur. Hətta burada hər bir sualınıza uyğun olaraq şəkillər də yerləşdirə bilərsiniz. Siz istəsəniz bursa sütrava upload image var, görsünüz burada. Buradan yükləyə bilərsiniz, ya YouTube-a link qoya bilərsiniz şəkillər, ki, image library-in bunun özünün yaddaşında olan şəkillərdən nəyisi qoyuram. Ya ki, bunu qoyuram üstünə, maraq. Bunu da böyle bir şəkil yazdım bura. Şəkil gəldi. O, bu yuxarı hissəki var, bura sualımı yazıram. Yazılan tutaq ki, deyək ki, bizim əvvələr tanıdır. Tutaq ki, 1, 3, 1 bərabər. Sualı şərəsi qoyuram. Mesela bizim bərabər. Bu sual çok asan sualını doldururam üstünə. Çünkü 5 saniye seçirəm bunu. Baxın, 5 saniye seçtim. Bu sualın yani 5 saniye cevap verməliyəm bura. Bu isə cevaplar bölməsidir. Cevaplar bölməsinə yazıram ki 2. 2-ni bax tutaq hara istəyirsə ora yaza bilər cavabı. Tutaq ki yazıram bura 3. Bura yazıram 1. Bura yazıram 2. Bura yazıram 5. Düzgün cavab bizdə hansıdır? 2. Buranı görürsünüz bu hissəni. Vururam üstünə yaşıl alınır burada avtomatik. Birinci sualımız artık hazırdır, değil mi? İkinci sualı da yaratmak istedim. Add question üstüne vururam. Yine quiz. Ya artık yani bak bir sualım var. Bu da ikinci sual. Bir sualım hazırdır. Bu da ikinci sualım olacak artık. Alo. Bəli. Sevda xanım, necə Sevda xanım? Mən Sevda xanım, uşaqlar məktəbimi qabandırlar, Sevda xanım. Oldu, bir dəqiqə, mən sizə deyirəm, sizə indi zəng edirlər bir dəqiqə. Başlıq, bu nömrəni Sevda xanım, bu nömrəni verim Sevda xanım, başlıq, bir dəqiqə. Cəhənnəmə deyilsin, cora deyilsin, bunu atırıqa geçsin. Alo, demə direktor mənə zəng elədi. İndi mən sizə direktor nömrəsini verəcəm. Özünlə danışın, görür sizə hansı otaq lazımdır, hansı otaq. Oran açarın, gətsin direktor. Özü gəlir direktor. İndi bax, nömrəni deyirəm, özündə qeyd elə. Aha. Deməli, 055 nömrə 440. 055 440. 3015, Sevda xanım. 3015, 440, 3015. Aha, dinə qanım mənim nömrəmizi verdi mənə dinə. Yaxşı. Aha. Deməli, bax, belə bir test yaratdıq. Bu bizim birinci testimizin. İkinci testimiz üzərinə gəlirəm. Birinci testimiz hazırdır. Yaratdıq testimizi. İndi ikinci testin üstünə vururam. Burada saniye seçirəm mən bunun üçün. Bax ki 10 saniyədə bulunsun. 10 saniyədə olsun. İkinci sualımı qoyuram ki, tutaq ki 5, 3-də gələnsin. Cavablarımı seçirəm burada. 12, 13, 10. Burada 15. Ve bunu seçtim. Baxın. Bu cavab. Testimi deyip tutardıq artık. Hamısını elədim. Bura şəkil istəsəm şəkil qoya bilərəm. Bəh, danışmışdıq biz.
rapor stoldan qoysaqlarını istəyirik, YouTube-dan link qoya bilərik. Ya da bu e-mail buradan bu şəkildə qoyuram. İstəsən siz o sizin özünüzdən asılıdır. Və done. Hər şey bitdikdən sonra done edirik və enter call type başlıq bölümünə yazırıqsaq ki, riyaziyyat hesab. Misal üçün də hesab. Bura mən yazırsınız ki, tutan ki, nədən gedir söhbət burada? Toplama. Yazdım. Yəni bu nədir başlığı? Bizim elə bir ki testimizin adı və onun açıqlaması. Necə ki learning qapısı hamısında var idi də bu. Və continue vurduq üzərinə. Və artıq testimizi yaratmış oluruq biz. Və testimiz artıq yaranır. Baxın, artıq mənim testim və yaranır. İndi testim, yəni bura var, baxın, riyaziyyat hesab. İndi sonraki mərhələdir. Sonraki mərhələ bunu oynamaq məsələsi var ki, biz bunu necə oynaya bilərik? Bunun üstünə vururam. Testimin üstünə vururam. Testim açılır. Və açıldı testim, görürsünüz. Play sözünün üstünə vurduğum zaman buradan da seçirəm bunu. Əslində, burada seçirəm də. Buradan buna tarix qoyuram ki, tutaq ki, misal üçün testimi nə var aktiv, məsələ 20-si. Yaxdan bugün yaratmışam, tutaq ki, ayın 19-u yaratmışam, misal üçün. 19-u neçədə olsun bu? Saat 9-da deyək ki, 9 tamam. 9 tamam üçün, yəni bu testimi aktiv edirlər. Aktiv olsun testimi. 9 tamam da bu aktivləşəcək və oynasınlar bunu. Və bu ilə neçəsə, bu ilə 19, qoyuram 19-una. Yaxdı 18 deyə bilərəm mən bunu. Fərqi yoxdur 18 deyə bilərəm mən bunu. 19-una qoyum sabahki tarixə deyək ki. Və great sözün üstünə vururam. Testim artıq tam hazır olur. Baxın, görürsünüz, bu mənim testimin linkidir, bu isə kodudur. Yəni, siz bunu kiməsə göndərmək istəsəniz, bu link və kod sizə lazımdır. Kimsə bu testimizi oynamaq istəyirsə, bunu kopu uğurlu vururam, linki kopu elədim. Deyək ki, misal üçün, daxil olan bura, bu səhifiyə, deyək ki, bura boşluq lazımdır, mənə boş bir link lazımdır. Buradan silirəm, deyək ki, bura start link edirəm. Enter'ı vururam. İndi baxın, zəhmət olmasın. Link yerine kod ve linka koydum. Belə bir şey gəlir mənə. İndi baxın. Aha, gəldi. Ready. Yugosu məndən şey istəyir. Nickname. Nickname'imiz nə idi bizim? Ramil idi. Ramil Süleyman idi. Belə bir təxmin test olacaq mənə. Mən də burada öz səsli qədər maraqlıdır bunu. Next-də vururuq. Birinci sualımız getdi, 600 qalıb. İkinci sualımız gəlir bizim. 5 dəqiqə 10. Sonra yükləndi. Daha da 15. Yenə next edirəm. Yəni, ümumilikdə mənim, deməli, 14 saniyə 21 edə, 14 haus elə bir 1663 xalım var mənim artıq. Yəni, bax, bu qaydada biz testimizi elə bilərik. İndi, baxın, bu link məsələsi bir də gəlirəm bu link məsələsinə. Bu, hamımız aydın olsun link məsələsi. Oradan biz... Unit name. Mənim özümdür. Amma bu, biz şey kimi eləsək, siz kimətlə göndərsəz bu linki başqa adamlara. Onda kodu da istəyəcək. Kodu istəyəndə deyil zaman siz daxil olasınız. Bax, burada sizin bu yaratdığınız kahodun özündə sizin kahod səhifəsində görsə altda. Bax, bu kod var. Bu pini verəsiniz. Pin yerinə daxil olacaq və sonra oyununu oynayacaq. İndi mən bunun üstünə spring verirəm. Özü bir ad verin mənə. Oradan üstünə OK. Riyaziyyat hesab.
geldi mənə bu qaydada və başladıq. Görürsünüz mü? Və bu qaydada biz yəni testimiz daha səhv olur. Cavab buydu. Cavabı da göstərir ki, cavab hansıdır. Next deyirəm, 0 xalım var. Ya 0, 6 0. Next deyirəm yenə. Çünkü burada ki, artık 100 yazacaq. 100 yazacaq. 15. Yəni, bildiyim kimi özünüz hər bir suala uyğun cavablar, şey, bax qoya bilirsiniz. Bildiyim, burada özlərin ad verib mənə. Yəni, burada siz adlar yerinə daxil onu öz adınızı, soyadınızı yazarsınız bura. Kimisə işin oynayanda. Onu görsün mü? Bak, bu qaydada sizə, bu qaydada alt alta bütün şagirdlərin adları çıxacaq ki, hər bir şagird neçə dənə suala cavab verib. Görürsənik bura, burada 1663 xal yığıb. 971 ki, bu yığdığı xallara uyğun olaraq da şagirdlərin qiymətləndirilməsini davam etdirə bilərsiniz. Bu qədər hörmətli müəllimlər, ümid edirəm ki, yəni sizə fikirlərim, yəni sizin üçün maraqlı oldu. Və hər birimizi gözəl bir sual yaratmağa arzu edirəm.